Betləm. Betləm məni niyə tək qoyub getdi? Toxunma. Çəkəl bunun üstündən. Ana, axı mənə... Mənə ana demə! Dağıtdın evimi. Mən səni öldürəcəm. Məni də öldür, qutar. Səni doğduğum günə lənət olsun, eşidirsən. Doğduğum günə lənət olsun. Ata bağışlamışdı məni. Sən mənim ciyərimi yandırdın, sənin ciyərin yansın. Bıraxın, öldürəcəm onu, eşidirsən, öldürəcəm. Səni qoymayacam onun qəbrinin üstünə gəlməyə, eşidirsən, qoymayacam. Rədd ol burdan, səni gözüm görməsin. İtil, rədd ol. Sonuz xanım, özünüzə əl alın.